بسم الله الرحمن الرحيم. وقروا كباركم وارحموا صغاركم واصلوا أرحامكم. وقروا كباركم وارحموا صغاركم واصلوا أرحامكم. Bismillahir Rahmanir Rahim ve bih nestein ve sallallahu ala seyidina Muhammed ve alihi tahirin. Salamun aleykum ve rahmetullah. Hər vaxtınız xeyirli olsun, dəyərli mömin və möminələr. Bugünkü dərsimiz İslam dinində əxlaq elmində ən önəmli məsələlərdən olan digər insanlara, məxsusən də din qardaşlarına, müsəlmanlara, möminlərə xidmət etmək, onların fikrində olmaq, onların ehtiyaclarını aradan qaldırmaq haqqındadır. Demək olar ki, Allah'a iman gətirdikdən sonra digər insanlara xidmət etmək kimi ən üstün əməl ola bilməz. Həqiqətən, bu haqqda Quran ayələri var və çoxlu hədislər vardır ki, insan çalışmalıdır. Hətta deyərdim ki, müstəhəbb namazlardan, digər ibadət məsələlərindən də üstün olan ən önəmli əməl din qardaşlarının ehtiyaclarını aradan qaldırmaqdır. Digər müsəlmanlara, ümumiyyətlə insanlara və insanlığa xidmət etmək, insanların ehtiyaclarını aradan qaldırmaq, onların müşkilatını öz müşkülün kimi bilib onların e, aradan qaldırılması üçün çalışmaqdır. Ola bilər bəzən insan özü bacarmasın, özünün elə bir imkanatı yoxdur ki, digər insanların, müsəlmanların ehtiyaclarını ala aradan qaldırsın, onların müşkülünü e, aradan qaldırsın, amma insan eliyə bilər vasitə olsun, ən azından çalışsın əlindən heç bir şey gəlməsədə belə qəlbində, fikrində onların müşkilatını, onların müşküllərini öz müşkülü bilsin. Onların ehtiyaclarını, öz ehtiyacları bilsin və əgər əlindən gəlirsə, bir iş görsün. Əgər əlindən gəlmirsə, vasitə olsun. O problemləri, o müşkülləri həll edə bilən insanlara müraciət etmək vasitəsilə əlindən gələni əsirgəməsin. Çox önəmlidir. Məsələn, Allahu Taala Moide surəsinin 2-ci ayəsində buyurur ki, "Təawənu ələl-birri vət-təqva əmridir." Bu, ki, insanlar yaxşı işlərdə, təqvaya insanları e, aparan işlərdə bir-birinizə kömək edin. Təawənu bir-birinizə kömək etmək mənasındadır. Yəni necə istəyirsən ki, başqaları yaxşı işlərdə sənə kömək olsun, Sənin müşkülətü aradan qaldırmısan ki, uzun. Sən də başqalarına kömək olmalısan. Bu haqqda demək olar ki, Quranda çoxlu ayələri var. Mən bu bir ayə kifayət edirəm. Elə bu dərsimizdə bir neçə hədisə işarə edib və insanlara xidmət etməyin nə kimi insanın bu dünyasında və axirətində faydaları var, onlara işarə edəcəm. Bir hədisdə Əziz bir anhbərimiz buyurur ki, Qalə Rasulullah sallallahu alayhi ve alihi ve sellem men qazala akhihi l-mu'min hajatatan qana kaman abada llaha dehra. Buyurur ki, hər kəs mömin bir qardaşının ehtiyacını aradan qaldırarsa, sanki bir ömür ömrü boyu Allahə ibadət etmiş hesab olunur. Yəni hər hansı Əlbəttə bu hadisdə müəmin kəlməsi istifadə olunur ya din qardaşı, iman qardaşın. Bir ehtiyacı var, hər hansı bir ehtiyacı var. Əgər Allaha xatir o ehtiyacını aradan qaldırsansansa, sanki bir ömür Allaha ibadət etmiş hesab olunursa. Həqiqətdə bu əxlaqi hədislər, əxlaqi hədisdə e, bu formada ki bəyan olunur. Bu işin əhəmiyyətini çatdırır. Yəni bir ehtiyacı aradan qaldırmaq bərabərdir bir ömrün ibadətinə. Bu bir hədis. Başqa bir hədisdə İmam Sadiq əleyhissalamdan nəql olunub. Əvvəlki hədis bizim əziz peyğəmbərimizi dinimizin rəhbərindən nəql olunmuşdur. Bu ikinci hədis isə məzhəbimizin rəisi olan rəhbəri olan İmam Sadiq əleyhissalamdan nəql olunur. Buyurur ki, "İnnalllaha təala xalaqən خلق خلقا من خلقي انتجبهم لقضاء حوائج فقراء شيعتنه الله متعال insanlar arasında bir dəstə insanları seçib ki bizim şiiələrimizin fəqirləri və ehtiyaclı olanlarının ehtiyaclarını aradan qaldırsın. Yəni insanlar arasında seçilmiş insanlar vardır ki Allah متعال xüsusi olaraq öz məxluqatı öz bəndələri arasında bunları seçib fəqir və ehtiyaclı şiələrin problemlərini, müşkillərini həll etsin. Davamında buyurur ki: "Li yusibuhum ala zalika al-janna". Bunların etdiyi bu işin müqabilindəki şey edirlər, çalışırlar, mömin və şiə fəqirlərin ehtiyaclarını aradan qaldırsınlar. Allah Mutaal bunlara cənnəti səbab və hədiyyə olaraq etdiyi işlərinin müqabilində onlara verəcəkdir. Amma buyurur ki: "Fə in istata'ta an takuna minhu fakun." Yəni sən də istəyirsən belə insanlardan olasan, fəkun ol. Yəni Allah Mutaalıçı insanların arasında, bəndələrin arasında bir neçə insanı seçib, həqiqətdə bu seçilmək insanın özünün ixtiyarından aslıdır. Ən yəni, əsən də eləyə bilərsən Allahın o seçilmiş bəndələrindən olasın. Əgər istəsən Allah Mutaal sənə cənnəti hədiyyə olaraq təqdim eləsin. Bir yolu budur ki, sən öz iradənlə, öz istəyinlə, öz ixtiyarınla mömin və mütəddəyin, məxsusən Şiə fəqirlərin ehtiyaclarını aradan qaldır. Bazardığın qədərində. Əgər edərsənsə bir növ cənnəti hədiyyə olaraq Allah Taala'dan qazanmış olursan. Bu da başqa bir hədis. Yenə başqa bir hədisdə İmam Sadiq (ə.s.) buyurur ki: "Qaləllahu əzzə və cəll, əl-xalqu ayali, fa əhabbuhum ilayya altafuhum bihi və əs'ahu fi havajim." İmam Sadiq (ə.s.) həqiqətə hədisi qudssi əsasında buyurur ki, Allah Mütəal buyurmuşdur: "Bütün məxluqat, bütün bəndələr hamısı mənim ailəm hesab olunur." Və al mənə Ən sevimli insan o insandır ki, mənim bəndələrimə, mənim ailə üzvlərimə mehriban olsun, onların ehtiyaclarını aradan qaldırmaq üçün çalışsın və əlindən gələni etsin. Allah mutal bütün bəndələrini öz əyəli bilir. Təbii ki, o bəndələr ki, həqiqi mənada bəndə olalar, bilə bir insanlara məhəbbət göstərmək, onların ehtiyaclarını aradan qaldırmaq bir növ Allahın Əli aziz bəndələrin necədir Allahın ailəsinə bir növ məhəbbət eləmə hesab olunur. Hər kəs bunlara Allah xatir xidmət edərsə əzri Allahadır. Başqa bir hədisdə İmam Qazim alayhissalamdan nəql olunur ki, buyurur: Qal al-Qazimi alayhissalam inna lillahi ibadan fil ard yas'un fi hawa'i nnas humul aminun yawm al-qiyam. Buyuruş Allah üçün yer üzündə bir sıra sisilmiş bəndələr vardır ki, bunlar ancaq və ancaq çalışırlar. Harda çalışırlar? Digər insanların ehtiyaclarını aradan qaldırmaq üçün çalışırlar. Buyururlar ki, belə bir insanlar humul aminun yevmel-qiyaməts günündə hesab kitabdan amandadılar, əzabdan amandadılar. Bura diqqət ilə bu hədisdə artıq mömin kəlməsi qeyd olunmuşdur, olunmamışdır. Buyuruş yəsəv nəfi həva-i nəs insanların dinindən asıl olmayaraq, məzhəbindən asıl olan bir insanda ehtiyaclıdır. İnsan olduğu üçün əgər sən ona xidmət edirsən, Allaha xatir bu kifayət edir ki, Allah mutal qiyamətin çətinliyində sənə nicat verirsin. Və bu məzmunda demək olar ki, hədislər həddindən artıq çoxdur. Bir hədisdə işarə edilən bu hədisə Əziz Peyğəmbərimizdən nəql olunur. Buyurur ki: "Əyyumu muslimin xadəmə qawman minəl-muslimin illə atahullahu misl ədədihim xuddaman fil-cənnə." Allah Taala həmin o müsəlmanların ədədi qədərində cənnətdə onlara xidmətçi verər. Bunların hamısı insanlara xidmət etməyin, onların fikrində olmağın, onların müşkilin aradan qaldırmaq üçün səy etməyin, çalışmağın əhmiyyətini çatdırır və səbabını bəyan edir. Amma bu insanlara xidmət etməyin nə kimi faydaları var? Demə onlar ki, ən önəmli faydası budur ki, Allahın əmrünə biz itaat edirik. Allahın müqabilində təslim oluruq. Bu öz ən böyük faydadır. Sanki Allahı nəzərə alırsan, heç bir insandan təşəkkür ummadan Allaha xatirə ullara xidmət etdirsən, bu sənin bəndəçliyinin göstəricisidir. Elə ən böyük fayda budur ki, sən bunun vasitəsi ilə Allaha bəndəçilik edirsən, ibadət edirsən, Allahın yanında dəyərli bir insan olursan. İkinci faydəsi budur ki, insanların, məxsusən də müsəlmanların xidmətində durmaq, hər bir müsəlman bunu özünə vəzifə bilərsə, həqiqətən də bu səbəb olar müsəlmanların vəhdətinə müslümanların izzətinə. Bu da ikinci bir faydadır. Üçüncü fayda insanların arasında dostluq, səmimiyyət günü-günübə gün artar, münafıqların zəyəfləməyinə səbəb olar. Və hədislərə əsasən hər kəs müslümanlara xidmət edərsə, ölüm vaxtında asan can verər. Bu özü də ən önəmli faydalardan biridir. Səbəb olar ki, ictimaiyyətdə iqtisad günbə-gün gün inkişaf eləsin. Allahın xüsusi yardımına, nüsrətinə səbəb olar. Sən əgər digər insanlara kömək edirsənsə, Allah da sənə kömək edər. İn, yəni entə surullahə, yəni surukum. Əgər Allaha kömək etsəniz, Allah da sizə kömək edər. Allaha necə kömək edək? Hədisdə işarə olunduğu kimi, bütün bəndələr, bütün insanlar Allahın əyəli hesab olunur. Allaha kömək etmək, yəni Allahın bəndələrinə kömək etmək, Allahın bəndələrinə kömək etmək səbəb olarcı Allah da sənə kömək etsin. Həmçinin bu işdə hər kim zəhmət çəkərsə, möminlərin ehtiyaclarını aradan qalmaq, ə, qaldırmaq üçün zəhmət çəkərsə Son cəhədiləri əsasən insan səfa və Mərvə dağı arasında səy etmişdir və onun səbabına bərabərdir. Bu və bu kimi həddini artıq faydaları vardır. İşarə olunduğu kimi, demək olar Allaha iman gətirdikdən sonra e, insanlara xidmət etmək ən böyük və fəzilətli əməllərdən və ibadətlərdən biri sayılır. Nə vasitə ilə, hansı vasitə ilə insanlara biz kömək edək? Kömək etmək müxtəlif formada ola bilər. İnsan bəzən malı ilə kömək edir. Əgər insana imkanatı var, birinin imkanatı yoxdur, ehtiyaclıdır, malə ehtiyacı var. Sən malın vasitəsilə ona kömək edirsən. Malın yoxdur, imkanın yoxdur. Əməlin vasitəsilə kömək edir. Bir nəfər ev tikir, bir nəfər hər hansı bir iş görür, o işdə köməyə ehtiyacı var. Səndəcüt fiziki baxımdan ona kömək edəcək. Bu özüdə bir köməkdir. Xidmət lazım deyil ki, ancaq və ancaq malla, pulla olsun, sərvətlə olsun. Bəzən insan öz əməli ilə, öz fiziki gücü ilə də başqalarına kömək edə bilər. Bu da ikinci növ köməkdir. Kömək Üçüncü növ kömək etdirmək hədislərin əsasında insan bəzən dilinin vasitəsilə də kömək edə bilər. Sənin malın yoxdur, fiziki ə e, güdrətin yoxdur kömək edəsən, amma birinə ağız aça bilərsən, bir kəlmə sözlə onun müşkün aradan qaldıra bilərsən. Və ya uxta bir nəfər onun e, abrunu aparır, onun xeybətini edir, onu müdafiə edə bilərsən dilinin vasitəsilə. Bu da bir növ kömək etməkdir. İnsan gərək çalışsın dili ilə, qalbi ilə, əməli ilə, mali ilə başqalarına bazardığı qədərində kömək etsin. Əxlaqi dəyərlərdən biridir. Amma necəcə bu xüsusiyyəti özümüzdə formalaşdıraq ki, biz insanların müşkilatı barəsində düşünək, onların müşkilatın aradan qaldır, qaldırılması üçün əlimizdən gələni öydək. Biz bu yolda ən önəmli məsələdir, ən önəmli məsələ budur ki, əziz peyğəmbərimizi özümüzə ülgü götürək. Məsum imamların həyatı mutaliə eləyək. Onlar öz özlərindən çox başqalarını fikirləşərdilər gecə vaxtı heç kim bunları tanımadan insanlara mali cəhətdən kömək edirdilər, əməlidə kömək edirdilər, dilləri vasitəsilə kömək edirdilər. Əməli surətdə budur ki, əməlimizdə, əlimizdə nə gəlir edək? Elimi yolu budur ki, gərək peyğəmbərlərin, imamların həyatını mütaliə eləyə, böyük şəxsiyyətlərin həyatını mütaliə. Amma əməli yolu budur ki, cüzi miqdarda olmuş olsa da, başqalarının əlindən tuta Xeyriyyə cəmiyyəti təşkil eləyə bilər insan və insanlar içə ümumi xeyri işlərdə çalışırlar. Biz özümüz də həmin xeyir insanlar, xeyriyyəçi insanların sırasında qərar verək, onların xeyri işlərində özümüzü də şərik bilək. Vəsallamun aleykum və rəhmətullah və bərəkət. Allahumma salli ala Muhammadin və ali Muhamməd اللهم صل على محمد وال محمد